Türkiyəli aktrisa Fəridə Çətin ilə yazıcı Murad Özər ailə qurub. Bir qaz axşam aza istinadən bildirir ki, sənətçi sosial şəbəkədə toydan fotolar paylaşıb. O, evlənməyə bir gündə qərar verdiklərini deyib. Plan qurduğumuz zaman deyib, öz axarına buraxdığımızda işlər yoluna gedir. Biz də bir gündə evlənməyə qərar verdik. Gəlinliyim belə bir gündə hazırlanıb, o paylaşımda yazıb. Qeyd edək ki, Fəridə Çətin Türkiyənin ATV kanalında yayımlanan Hercai serialında Reyyanın anası Zehra obrazını canlandırır.